Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalanda kreditlə satılan əla bir mənzil təqdim edirəm. Mənzilimiz Xırdalanda, Köhnə Bazarın yanında. Kristal Açığın 1-də yerləşir, 12 mərtəbəli binanın 5-ci mərtəbəsidir. Ümumi sahəsi 47 kvadratdır. Çox əla bir təklifdir. Kredit şərti, ilkin ödəniş 22500 manatdır. 10 il ayda 500 manat olmaqla Yəni 22500 manat da sənəddəşmə daxildir. Deməli mənzilimizə daxil olduqda ilk öncə sağ tərəfdə bizim sanuzelimizdir. Sanuzelin aksessuarları, duş qabını hamısı yığılıb tam təhvil veriləcəyə, yəni hal-hazırda da görürsüz boşdur, amma yığılacaq, təhvil veriləcək. Bura mənzilimizin sanuzeli deyil, burada mənzilimizin yataq otağıdır. Mənzil də təmirdən sonra eşyaş olmuyor. Ya da otağın balkona çıxır. Balkonumuzda kombi üçün yer burda nəzərdə tutulub. Kombi aparatı, kombi radiatorları hazır, yığılacaq, təhvil veriləcək. Qaz sayğacımız burdadır. Binanın qarşısında gördüyünüz kimi başqa bir mənzil yox, ıı, başqa bir bina yoxdur. Yəni açıq baxdır. 22500 manat səhər dəşmə daxil 10 il ayda 500 manat olmaqla 47 kvadratdır. 12 mərtəbəli binanın 5-ci mərtəbəsidir. Bir otağın iki otağa düzəlmə şirkəti öz layihəsi bu şəkildədir. Yəni bura qonaq otağıdır. Qonaq otağının sağ tərəfində bu istiqamətdə, baş tərəfdə mətbəxdir. Yəni zal studiya tipində gedir. Baxın görürsüz. Qonaq otağının qapıdan girəndə sağ tərəfdə mətbəxdir. Burda sol tərəfdə Sə bu şəxlsdə zona otağımız istifadə olunur. 47 kvadrat, 12 mərtəbəli binanın 5-ci mərtəbəsi. Sənədləşmə daxil, ilkin ödəniş 22500 manat. 10 il ayda 500 manat olmaqla. Çox əla bir proyekti var, təmir olunub, hazır alıcıya təhvil verilir və sanzen aksessuarları, kombi sistem sistemi tam yığılıb təhvil veriləcək. Evlə bağlı əlavə nəsə sual olarsa, məlumat almaq istəsəniz, aşağıda sol tərəfdə bizim əlaqə nömrəmiz var. Zəng edib məlumat ala bilərsiniz. Kanalı abunə olub videonu bəyənib bizi izləməyi unutmayın. Sizin də xırdalanında əmlakınız varsa, əmlakınızı satmaq istəyirsinizsə, bununla bağlı bizə müraciət edə bilərsiniz. Kanalı abunə olub videonu bəyənib bizi izləməyi unutmayın. Vaxt ayır bizə üçün çox sağ olun.